özünü video blogger kimi təqdim edən Ata Abdullayevin həbsindən sonra yeni video görüntüləri yayılıb. Big Az reporta istinadən xəbər verir ki, video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Görüntülər Ata Abdullayev Səbail rayon məhkəməsindən tədrisxanaya aparılarkən çəkilib. Video kadrlarda Ata Abdullayevin anası da yer alıb. Qeyd edək ki, ötən həftə Ata Abdullayevin barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Ata Abdullayev Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Mediada onun hədə qorxu ilə tələb etmədə şübhəli bilinərək saxlanıldığı barədə məlumatlar yayılıb.